Gəncədə kütləvi dava olub, 2 nəfər ölüb, 1 nəfər yaralanıb. Ölənlərin ikisi də müəllimdir. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi hadisənin təfərrüatlarını açıqlayıb. Dekabrın 11-i saat 20 radələrində Gəncə şəhərində 1980-ci il təvəllüdlü Əli Bayramovun qəsdən öldürülməsi barədə polisə məlumat daxil olub. Hüquq mühafizə orqanlarının araşdırmaları ilə 4 nəfər arasında baş verən mübahisə zamanı Əli Bayramov və onun 2000-ci il təvəllüdlü oğlu Ayxanın tanışları 1994-cü il təvəllüdlü Niyazi Bayramov və sonuncunun qardaşı 1986-cı il təvəllüdlü Kəmal Bayramova bıçaq xəsarətləri yetirməsinə, Kəmal Bayramovun isə buna cavab olaraq odlu silahdan atəş açaraq Əli Bayramovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Qohumlar arasında münaqişənin borca görə baş verdiyi deyilib. Xəstəxanaya yerləşdirilən iki qardaşdan Niyazi Bayramov dünyasını dəyişib. Bayramov Kəmalda isə 7-8 ədəd döş qəfəsinin, boynun, bazının, kürəyin kəsilmiş, deşilmiş yaraları var. Yaralar daxilə keçmir. Yaralar birinci tikili vabrobot qələm, tamponad edilib palatadadır. Ona zəng elədim. Kolu vermədi, söndürdü telefonu. Arvadına zəng elədim, telefonu söndürdü. O, arvadın nəmsinə zəng elədim ki, axsaqqalıq, bizim pulumuzu versin, ayıbdır. Mən zulüm çəkirəm, nəvələrim xəstədir 4 ildir. Məni incitməsin. Dədəsi oğluma zəng eləyib ki, gəl, hara, gəl, pulumu verək. Pulumu verək deyib, gəlib bunlar dədəsinlə söhbət eləndə, oğlu ölənin oğlu. İki nəfər də yanında. Cumduğundan mənim kiçik oğluma bıçağa qoyma eləyiblər. Bıçağa qoyma eləndə yeki oğlum da yürüb başın yanındaymış. Tüyəngi çıxardıq da, tüyəngi atanda onun dədəsinə dəyib. İki il bundan əvvəl 1000 manat bundan borç pul götürübdü. Bunun da uşağı xəstə oldu, verə bilmədi. Tüfəng əllərində mənim uşağımı düz ürəyindən güllələyiblər. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda cinayət işi başlanılıb. İş üzrə istintaq davam edir.